də izləyicilər hər vaxtınız xeyir. Xəbərlər bu gün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Qeyri-stabil hava səbəbindən magistral yollarda görünüş məsafəsi məhdudlaşacaq. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayib. 17-də ölkə ərazisində Qeyri-sabit yağıntılı və dumanlı hava şəraiti ilə əlaqədar olaraq magistral avtomobil yollarında görünüş məsafəsinin 300-700 metrədək məhdudlaşacağı ehtimal olunur. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Bakıda və Abşeron yarımadasında 18 səhərədək, rayonlarda isə ayın 9-adək hava şəraitinin qeyri-sabit keçəcəyi fasilərlə yağıntılı olacağı, ayrı-ayrı yerlərdə lezgi xarakterli olacağı, şimşək çaxacağı, tolu düşəcək çayı xüsusən də Balakən şəki, Qazaxgəncə, Qarabağ və Şərqi Zəngəzur, mərkəzi Aran, Qovğaqsar, Dağlıq, Şirvan zonalarında yağantıların intensiv və güclü olacağı gözlənir. Çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi proqnozlaşdırılır.